Bəs onda maraqlı bir reportajımız var. Meşədə bal tapa bilməyən ayı rahat yolu seçib. Ağaca dırmanmır. Fermerin arı yuvalarını dağıtmaq daha rahatdır və hazır əziyyətsiz yemdir. Özləri də yaxşı bilirlər ki, yaz balının süzüm vaxtıdır, yuvalar boldur. Arıçıların dediyinə görə, arıların hücumu son günlər tez-tez baş verir. Mənim 78 yaşım var. 58 ildir ki, arıçıyam. Vaxtilə savxozda da işləmişəm, indi də öz aləmində bizim rayonda, rayonun dağlarına qoyuruq arını. İndi ha, bu neçə illərdə görməyən bir şeylər bu il bizə rast gəlibdir, bu ayı məsələsi. Hər gecə ayı gəlir, ayı dəstəsi. Gəlib arıları dağıdır, tökür, xaraplayır, ziyan vurur. Bu bizim zəhmətimiz hədər gedir. Nə eləyəsi bilmirik. Bizdə hardasa 20-dən yuxarıdır arı təsərrüfatı. Ancaq bizə bir 5-6-sına ziyan vurub, qalanlara dəyməyib. Biz xahiş edirik dövlət orqanlarından, imkanlı şəxslərdən, vəzifəsiz şəxslərdən bu işə bir tədbir görsünlər, bizə yardım eləsinlər ki, biz bu işdə təsərrüfatımızı daha da böyüdək. 30 ildə arı saxlayıram. Mən belə şey görməmişəm, birinci ildə görürəm ki, belə şeylər. Hadisə ilə bağlı Zoologiya İnstitutunun elmi işçisi Elşad Əskərov deyir ki, arıların dağlıq ərazilərdə yerləşdirilməsi normal haldır. Ancaq arıçılar bəzi tədbirlər görməli və qaydalara əməl etməlidirlər. Birincisi, yanıb sönən işıqlar satılır bu yol tikintisi idarələrində, daha doğrusu mağazalarında. Arıxananın perimetri boyunca həmin o yanıb sönən işıqları yerləşdirməklə ayıları qorxutmaq olar, ürkütmək olar və onlar gecələr o əraziyə gəlmədər. Qeyd edək ki, hazırda bir yeşik arı ailəsi 200-300 manat arasında dəyişir. İlkin Piranov, Nüşabə Hidayət qızı, Space Xəbər, Balakən.